hər son bir başlanğıcdır, deyirlər. Biləsuvarda Milli Qəhrəman Mübariz İbrahimovun adını daşıyan təhsil kompleksində son zəh həyəcanını yaşayan məzunlar qarşıda yeni-yeni təhsil qayğıları və daha da mükəmməlləşmək istəyi ilə doğma müəllimləri və təhsil ocağı ilə vidalaşıblar. İllər öncə bu təhsil ocağına ürək dolu sevinclə gələn şagirdlər artıq ali təhsil müəssisələrinə qədəm qoymaq üçün doğma məktəbləri ilə vidalaşırlar. İndi onlar məzun adı qazanıb. Hər il 100% qəbulla Respublikanın və dünyanın nüfuzlu təhsil ocaqlarına daxil olan yüksək akademik bilikli şagirdləri ilə seçilən Biləsuvar təhsil kompleksini bu ildə 21 məzun bitirir. Sevindirici haldır ki, sosial fəaliyyəti ilə fərqlənən 3 məzun bu il ilk dəfə olaraq liseyin ən yüksək mükafatı sayılan Mübariz medalına layiq görülüb. Müəllimlər bizə təkcə müəllim yox, hər yerə gələndə valideyn, yerə gələndə yəni qardaş, bacı kimi doğma olublar. Onların əziyyəti bizim üzərimizdə böyükdür ki, sözsüz hamıya da məlumdur ki, 6 il dalbadal bu listeyi Respublika üzrə birinci yerə layiq olub. Mən də fəxr edirəm ki, mübariz kimi mübariz gənclərdən biriyəm. Bu il bizim sinifdən 3 şagird mübariz medalına layiq görüldü. Onlardan da biri mənəm. Bundan əlavə sizə deyə bilərəm ki, Respublika Fənn Olimpiyadalarında kimya fənni üzrə iştirak etmişəm və bürünc medala layiq görülmüşəm. Yenilikçi məktəb timsalında ölkə və dünya səviyyəsində təhsil yeniliklərinin tətbiqinə maraq göstərən təhsil kompleksi 2010-cu ildən Milli Qəhrəman Mübariz İbrahimovun adını daşımaqla fəaliyyət göstərir. Hazırda kompleks 3 yaşlı uşaqlardan başlayaraq 11-ci sinifədək 600-ə yaxın şagird kontingenti üçün yüksək tədris prosesini təşkil etməkdədir. Növbəti ildən burada yeni təhsil kurikulumu olan sistem texnologiyası, mühəndislik və incəsənət bölməsinin fəaliyyəti ilə bağlı işlər görüləcək. Liseyimizdə şagird nailiyyətlərinin ölçülməsi xüsusi şöbə tərəfindən həyata keçirilir. Bu keyfiyyətlər nəzarət şöbəsidir ki, deyərdim ki, bu şöbənin də fəaliyyəti yalnız liseyimizə xas olan spesifik bir fəaliyyət sahəsidir. Belə ki, bu illəri bizim artıq 21 şagirdimiz var ki, məzun şagirdimiz. Həmin şagirdlərimiz əvvəlki illərin ənənəsini davam etdirərək, yenə də yüksək nəticələr əldə edərək başımızı uca edəcəyinə əminik. Bu il artıq ibtidai mərhələdə 4 qrupumuz ingilis dili, tədris ingilis dili olmaqla beynəlxalq kurikulum fənlərini, onların metodikasına və onların tədris proqramlarına uyğun şəkildə tədrisə başlamışıq. Bunun üçün bəlli bir müəllim heyəti formalaşdırılıb ki, bu müəllim heyəti daima peşəkar kvalifikasiyaları artırmaq məqsədi ilə proqramın tələb etdiyi təlimlərə cəlb edilir. Bəli, bu qədər uğurları ilə ölkənin tanınmış təhsil ocaqlarını üstələyən Biləsuvar Lisey kompleksindən bir məzun kimi ayrılmaq doğrudan da böyük şərəfdir. Əziz məzunlar, unutmayın ki, bu son zəng həm də müstəqil həyata atılmağınızın ilk zəngidir. Axı, hər son bir başlanğıcdır. Nurani Əliyeva, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.